Слышно, Наташа, иногда изображение исчезает. Так. Kesin ve kronikli ürək çalışmazlığı 2016-cı ildə rəhbər tövsiyələri. Baxaq, deməli, atom fraksiyası az olan ürək çatışmazlığı simptomlu pasiyentlər. Burada birinci mərhələdə fikir versək, angiotensin çevirici fermentləri inhibitori və beta blokatorlarla birgə müalicə, maksimal dözümlü sıbıtlı doz, maksimal dözümlü dozaya qədər titrasiya olunur. Bu birinci mərhələdir. İndi bu barədə sizinlə biz bu alqoritm qətaroyu. Tak, diuretiklardan sonra. Tak, birinci deməli bizdə angiotensin çevirici inhibitorları. Angiotensin çevirici inhibitorları yaxşı bilirsiniz ki, birinci klas, birinci səviyyəli level və angiotensin çevirici fermentlərdən söhbət gedəndə deməli əlbəttə siz bunları hansını bilirsiniz ki, suda həll olunan, yağda həll olunan angiotensin çevirici fermentlərin inhibitorları və s. Amma mən sizə nədən danışmaq istəyirəm? Seçim. Hansını praktiki həkim birinci seçim etməlidir? Angiotensin çevirici fermentin inhibitorunu, yoxsa angiotensin reseptorunu blokatorları? Bəzi praktiki həkimlər deyirlər ki, indi məndən asılı, mən istəyirəm angiotensin blokatorları verirəm, bunlar yeni dərmanlardır, bunlar, mən bunlara verişmişim. İndi dünyada qəbul olunmuş prinsiplər nədəndir? Nəyə görə angiotensin çevirici fermentlər daha üstündür angiotensin reseptorlarının blokatorlarının? Bax, bu barədə indi sizinlə danışacağım. Birinci, əlbəttə ki, siz fikir verirsiniz, angiotensin çevirici fermentlərin angiotensin çevirici fermentlərin inhibitori orada bizə gedirdi 1A sübut bazası. Baza aşağıda. Birinci A sübut bazası, amma angiotensin reseptorların blokatorları 1B. Nəyə görə? Praktiki həkimlər yaxşı bilirlər ki, angiotensin çevirici fermentin inhibitoru öz kirəyi verə bilər, ödəm verə bilər və s. əks təsirləri olanda keçirik angiotensin reseptorların blokatoru. Amma oradakı nə öz kirəy, nə ödəm, nə qaşınma, ayrı bir əks təsirli simptomlar yoxdursa, əlbəttə angiotensin çevirici fermentin inhibitoru daha üstündür. Nəyə görə bəzi xəstələrə angiotensin çevirici fermentin inhibitoru yaxşı təsir edir, bəzilərinə pis təsir edir? Neyse, evet. Fikir versək, deməli, angiotensin çevirici ferment angiotensin 1, angiotensin 2-yə çevirir. Bax, bu ferment kininazı 3 izoformada olur. İzoformaların adları gedir belə II, ya da ki II oxulur. ID, ya da ki ID oxulur. Bir də DD, GG.
Deməli, o xəstələrdə ki, izoforma G-G-dir, bu ən pis izoforma sayılır, ən təhlükəli izoforma sayılır və bu izoforma olan xəstələrə angiotensin çevirici fermenti təsir ədəməyinə edir. Burada arterial təzyiqi yendirir və s. effekt nisbətən yaxşıdır, amma təsdiq olunur ki, bunlarda restenoz və s. belə bir fəsadlar daha çox olur. Nəinki izoforma II, II izoformadır. II izoformada onlar əsas negrlarda, zəncilərdə olur. GG izoforma daha çox ağlarda olur. Getriform IG bu olur indi bizim kimi qarabalalarda və bizdə angiotensin çevirici fermentin inhibitori ona görə birinə daha yaxşı təsir edir, oradakı G daha çoxdur. Birinə nisbətən qara olan, onlara I izoforma olan, onlarda nisbətən zəif təsir edir. Ümumiyyətlə bilin ki, Amerika Birləşmiş Ştatlarda zəncilərə deməli bu angiotensin çevirici fermentin inhibitorunu vermirlər. Orada o təsir etmir. Və hipotensiv effekt almaq üçün orada birinci sıra dərmanlar kalsi antagonistlərdir. Deməli, ona görə bax bəzi indi həkimlər də təyin edəndə gözləyir ki, ha burada nə üçün belə yaxşı effekt amma obursunda belə yaxşı effekt vermədi? Gəl keçir angiotensin reseptorun blokatoruna. Burada tələsmək əlbəttə ki lazımdır. Bilin ki, angiotensin çevirici fermentin inhibitori daha üstündür. Nəyə görə daha üstündür? İndi biz bu barədə danışacağıq. Tak. Əvvəla üstünlüyü, bax bu beynəlxalq tədqiqatlar ki aparılıb. Bu beynəlxalq tədqiqatda angiotensin reseptorlarının blokatorlarını göstəriblər ki, 37 tədqiqatın meta-analizi, ölümün ölümə təsiri praktiki olaraq yoxdur. Təcrübə salmağına salır, amma ölümü kifayət qədər azaltmır. Bu əsas nəticələr burada da angiotensin çevirici fermentin inhibitori, bir də angiotensin reseptorunun blokatorları. Angiotensin reseptorlarının blokatoru ölüm ortalıqdadır, ümumilikdə, amma inhibitorlarda deməli ölüm azalır. Bu ümumi statistikadır. İndi keçəcək onun mexanizmi. Nədən, nəyə görə ölüm angiotensin çevirici fermentin inhibitorundan nisbətən azdır? Bu sistema siz fikir versəz, görərsiniz ki, angiotensin çevirici fermentin inhibitoru yegana bradikininə təsir göstərən fermentdir. Bradikinin başlayır artmağa və bradikininin müsbət təsirlərini o barədə danışacaq ki, bu müsbət təsirlər angiotensin reseptorlarının blokatorlarında yoxdur. Onlar bradikinini artırmır. Onlar bradikinin artanda öskürü əmələ gəlir. Bax, bu göstərir ki, bradikinin artdı və başladı müdafiə. Bu müdafiədən indi sizinlə söhbət aparılıcı. Fikir versiniz, bradikinin özü əlavə vazodilatasiya verici, olanın sintezinə təsir göstərir, artırır. Proliferativ təsirləri başlayır azaltmağa. Toxumlarda kollagenin sintezi azalır, amma elastin başlayır artmağa. Damarlarda da həmçinin kollagen başlayır, elastin başlayır artmağa və nəticəni sonraki slaytlarda sizə göstərəcək ki, nə qədər müsbət təsir olur. Bradikinin
tromb əmələ gəlməsini azaldır və bradikininin özünün əlavə antisklerotik effekti var. Bunları hamısını bir-birsizliklə danışacağım. Birinci angiotensin reseptorunun blokatorlarında bunlar, bu təsirlər yoxdur. Ona görə ki, bradikinin əmələ gəlmədi. Deməli, balans. Bradikininlə angiotensinin balansı. Bradikinin başlayır, görürsünüz ki, öz ağırlığını verir, təsirini və fikir verir. Burada ümumiyyətlə bu slaytda göstərir ki, angiotensin çevirici fermentin inhibitori həm toxumda olur, həm plazmada olur və əsas prestarium istifadə olunan dərman daha çox toxumda olan angiotensin çevirici fermentin inhibitorinə təsir göstərir. Bunu təsdiq etmək üçün indi fikir verirsiniz, burada skanogramma var. Bu da göstərir ki, skanogrammada angiotensin çevirici fermenti inhibitor koronar damarlarda daha çox işləyir, ekspresi daha çox olur. Vazodilatasiya. Vazodilatasiya endotelial disfunksiyanın göstəricisidir. Əgər endoteli yaxşı işləyirsə, deməli burada vazodilatasiya da gedir normal. Onun üçün ki, endoteli əsas ifraz etdiyi oksid azotdur. Bunu yaxşı bilirsiniz. Burada bunu yoxlamaq üçün soğuducu test, xaladavoy pressorlu test var. Bu müalicədən sonra və müalicədən qabaq və ya müalicədən sonra. O xəstələr ki, pristarium qəbul edib, onlarda bax bu müalicədən sonra xaladavoy test göstərir. Görürsünüz ki, minimal. Hipertoniya olan xəstələrdə 12% pressorun effekt alınır xaladavoy testdən. Pristariumla qəbul edənlər əlini soğuq suda indi orada pressorun testin aparanda effekt vazopressiya yoxdur. Bu obri tədqiqatı perfekt tədqiqatı pristarium 10 mg endotelial disfunksiyanı və endoteli asılı vazodilatasiyanı ürək işimi xəstəliyində olanlarda daha çox artırır. Fikir versiniz plasiba və 10 mg'lıq pristarium. Endoteli zavisimi vazodilatasiya. Bunlar hamısı deməli tək angiotensindən asılı deyil. Bunlar endoteli vazodilatasiya. Bu da bradikininin təsirinə adiyyəti var. Fikir versək, deməli, 10 mg'lıq pristarium bradikinin angiotensin 2 bunu artırması və NO sintetazanın artırması. Pristarium 10 mg, görürsünüz ki, NO aktivliyi artırdı, təxminən 50%. Bradikinin artdı və angiotensin 2 azaldı. Təzədən qayıdaraq bura vazodilatasiya, sintez vazodilatator, antiproliferativ effekt. Pristarium xırda damarlarda struktur dəyişiklikləri bərpa etmək. İndi biz fikir versək, əlbəttə ki, atenolol plus diuretik, pristarium plus diuretik. Bax, bu tədqiqat, bu da göstərir ki, intima media daha yaxşı pristarium diuretikdən daha yaxşı bərpa olundu, nəinki atenolol diuretikdən. Baxmayaraq ki, təzyiq eyni xəstələrdə, təzyiq eyni yendir. Bu tədqiqatın
nəticəsi burada ki, pristadium balansı bərpa edir. Mənim maraqlı bu slaytda ki, nəbzin sürəti, skorist pulsavoy balını. Skorist pulsavoy balını, pristadium, skorist pulsavoy balını начинает уменьшаться и снижается жесткость артерии. Уже 2-3 ay qabul edəndən sonra damarlar daha belə sərt olmur. Deməli, o sərtliyi nədən asılıdır? Kollagen artır, amma elastik liflər azalır. Damarlar qocalır. Bax, bu damarların qocalmağının qabağını alan da əlbəttə ki, bu angiotensin çevirici fermentin inhibitori və brazikininin artması. Qanda artması, bradikininin təsiri. Əsas faktorlardan apoptoz. Endotelial hüceyrələrdə əsas bir şeydir ki, norma 3%-dir. Bilirsiniz də, apoptoz proqramirovimi smet kretik. Neçə müddət bu hüceyrə yaşayıcı, o proqramlaşır. Və ondan asılıdır ki, endoteli saf qalıcı, normal qalıcı, ya da ki, bozulucu. Fikir verirsiniz, necə çatlayıb endoteli və o çatlamış endoteli də əlbəttə ki, xolesterol ora daxil olub, o endoteli ora başlayır ateromatoz, əmələ gəlmir, dalı üçün kalsi, kalsinasiya gedir və ateroskleroz əmələ gəlir. Deməli, bu apoptozu regulasiya edən bradikinin aterosklerozla damarları qoruyur. Bu da onun antisklerotik effekt. İndi biz danışacağız tromboobrazovaniya, antitrombotik effekt. Antiaterogen nə deyirsəm, antiaterogen effekt burada da eksperimental modellər heyvanların üstündə aparılıb, fikir verilsin, pristarium qabul edən xəstələr necə? Onun üçün, pristarium kifayət qədər bu bradikinini sintezinə səbəb olur. Fikir verilsin, предупреждает прогрессирование атеросклероза. Burada, deməli, birləşdirici toxumun böyümə faktoru var. Faktor Rusya sədiyinin içində tikani. Bax, onlara təsir göstərməklə, onları tormozlaşdırarkən qoymur ki, ateroskleroz əmələ gəlsin. Bu perspektiv tədqiqatı damar daxili ultrasəs müayinə aparılıb və burada da göstərib ki, damar daxili üzü göstərir ki, ateromanın ümumi ploşid ateroma, onun böyüməsi, onların o pireyin özü, bunları get-gedə pristarium atan xəstələrdə yenə də pristarium bradikininin təsiri ilə bax, bunları azaldır. Kalsinasiya olmamış ateromatoz pirəklər get-gedə azalır. İndi fibrinolitik balansdan sizi ilə danışırıq. Fibrinolizi angiotensin çevirici ferment artırışı yoxsa angiotensin reseptorun blokatoru? Bu da fibrozla gedir. Deməli, fibroz, 3 növ fibroz var. Perivaskular fibroz, bu periarterial fibroz kimi göstərilir. Interstisial fibroz. Və burada əsas fibrozun azalması gedir. Yenə də fibrozun əsas, bilirsiniz, onun fibrozu azaldan elə bir antifibrotik faktor var. Bu antifibrotik faktor qaralatit adlanır. Və qaralatit, bu da təsdiq olunub ki, angiotensin çevirici fermentlər, inhibitorları
qəbul edənlərdə kifayət qədər sintez olunur və antifibrotik effekt verir. Əlbəttə, periarterial fibroz azalmaqla damarlar, xüsusən xısa damarlar, onlar ölümünün qabağını almaq olur. Tak, deməli, trombogenez fibrinoliz. Bunların markerları, trombogenez fibrinolizin markerları C reaksiyası laldı, fibrinogen, faktor Willebrand'ı, NO sintetazı, həmin obraz 2-nin və tumor nekrotizirişi faktor. Məni ürəşimi xəstəliyi ilə olan peçinin tədqiqatı göstərir ki, pristarium qabul eləyənlərdə faktor von Willebrand'ı fikir verir. Kifayət qədər yendi bir ildən sonra. Və onun prognostik faktoru odur ki, nə qədər onun faktor von Willebrand'ı qanda azaldı, o qədər də ölüm aşağı olacaq. Bir ildən sonra deməli, xəstələrdə həm balans, biraz 2-nin angiotensin 2 balansı normallaşdı, apoptoz azaldı, faktor von Willebrand azaldı, NO sintetaza aktivliyi artdı və hamısı göstərir ki, angiotensin çevrilişi fermenti hal-hazırda burada bu petsinin pristariumun üstündə aparılıb, endotelial disfunksiyanı orada iltihabı azaldır. Və ateromatoz pireyləri 76%, ürək işimi xəstəliklərini olanlarda bunlar ateromatoz pireylər azalır. Kalsinasiya bunlarda azaldı. Və slayda baxsaq, deməli, angiotensin 2-ni blokada etdik. Amma bax, bu radikinin təsir etdiyi göstəricilərə biz kifayət qədər təsir göstərə bilmədik. Ona görə qəbul olunmuş Avropada da belə strategiyadır. Birinci xəstələrə verirlər. Əlbəttə ki, mən sizə danışdığım bu genotipləri öyrənmirlər bütün xəstələrdə. Xəstə gəlir, onun deyicəyi də gözləməlidir ki, genotipini öyrənir. IG-dir, GG-dir və s. Başlayırlar angiotensin çevirici fermentlərin inhibitori nəyə görə? Ona görə ki, burada yaşama müddəti xəstələrdə daha çox olur ki, nəyə ki, angiotensin reseptorlarının blokatorları. Nəyə görə bu xəstələr daha çox yaşayır? Ona görə ki, ateroskleroz daha yaxşı tormozlaşır, apoptoz tormozlaşır, burada fibrinoliz daha yaxşı aktivləşir bu xəstələrdə və ona görə bu xəstələrdə ümumi yaşama müddəti, sonra dekompensasiya vermə müddəti nisbətən gec olacaq. Amma oradakı orqanizm qəbul edilmir, reaksiya verir, şişir, qaşınma verir, eskirey verir və s. Burada əlbəttə seçim gedir angiotensin reseptorun blokatorları. Так. İkinci dərman biz deyirdik, renin angiotensin sistemində. Burada mən bu angiotensin renin angiotensin sistemində angiotensin çevirici fermentin blokatorları, reseptorları bunlar hamısı inhibironi, lipofil, pristarium and EC toxuma təsir edən angiotensin çevirici fermentinin gibi itirilir. Endotelin ölümünü daha yaxşı təsir edib. Bütün angiotensin çevirici fermentlərin içindən apoptoza daha yaxşı təsir edən fikir verin.
Ən zəif təsir edən Enal aprildir, sonra Trandal aprildir, sonra Queen aprildir, sonra Rami aprildir və ən optimal Pristarium idi. Fibrinolitik balansı. Fibrinolitik balans burada Lazartanla Pristariumu müqayisə ediblər. Fikir versiniz ki, fibrinolitik balansına qədər yaxşılaşır Pristariumda. Təxmini 2 dəfə daha yaxşıdır, nəinki Lazartanda. Tak, deməli, biz təzədən qayıdırıq bu skemaya. Burada aydın oldu. Deməli, biz angiotensin çevirici fermentin inhibitorina daha çox üstünlük veririk. Dözümlülük yoxdursa, onda angiotensin reseptorun blokatoru. Tak. İndi biz angiotensin reseptorun, angiotensin çevirici fermentin inhibitorun, angiotensin 2 əmərə gəlməsinin təsir göstərərkən burada daha nə ola bilər? Deməli, fikir versiniz, angiotensin 2 özü daha nəyə stimulasiya edə bilər? Vazopressor qarmonlar, bunlar neyropeptidlərdir, bunlar hipotalamusda sintez olunur, sonra oradan aksonlarla daxil olur zadnia dolia hipofizi, hipofizin arxa hissəsinə. Bu hormon vazopressin. İndi bu vazopressin angiotensinə burada nə şeydə əlaqələri var? Vazopressin özü deməli adı vazopressindir. Aydındır ki, bu vazopressor verib təzyiqi qaldırır. Amma təzyiq qalxmaq burada vazopressindən olur təxminən 5-10 vahid millimetr civəsitini. Təs vazopressor effekti bir o qədər yüksək deyil. Və vazopressor effektləri V1 vazopressin 1 reseptorundan əlaqəlidir. Vazopressin 2 konkret olaraq V2A reseptorlar, bunlar pitlə genli böyrəkdə orada yerləşir və su balansına təsir göstərir. Orada akvaporlar var. Bax, bu akvaporlara təsir açarkən verir retensiya, su təzədən başlayır sorulmağa bədənə. İndi əlaqə necədir? İndi mən sizə bax, belə kliniki necə deyərək nümunə kimi deyim ki, əgər adam tutaq ki, oturur, xörəyi yiyirsə və bəzən xörəyi dadını baxmayıb başlayır onu duzlamağa, deməli burada duza tələbət artıb. Bax, bu duza tələbət angiotensin 2 ilə bağlıdır və angiotensin 2, bax, burada vazopressinlə ki, o su mübadiləsinə, natri su mübadiləsinə təsir göstərər. Və siz bilirsiniz ki, bax, bu hətta indi onu vazopressin də deyirlər və antidiuretik qarmon da deyirlər. Şəkərsiz diabet. Şəkərsiz diabetdə o akvaportlar o qədər açılır ki, burada siz fikir verirsiniz, sidi bilirsiniz də nə qədər, vedrələrlə xəstə sidiyi saxlaya bilmir. Buradan içir, oradan ifraz olunur vedrələrlə. O qədər onun əhəmiyyəti var, təsiri var, bax, bu reseptorlara. Deməli, bunu, nəyə görə mən bunları sizə deyirəm ki, bəzən ürək çatışmazlıq olan xəstələrdən biz gözləməyərkən başlayırıq test klinik effekt almaq üçün keçirik CD qovuculara. Ya, burada CD qovucular ki, test klinik effekt alaq, xəstə razı qalsın. CD qovucular bizdə əvvəldeydi. Ya, xəstə razı qalır,
CD qoruyucu effekt yaxşı, həm də hemodinamik olaraq gedir, deməli, vəziyyət yaxşılaşır. Amma test CD, test təsir edən, burada əlbəttə ki, furosemiddir, nisbətən az furosemiddir, sonra daha az tiazidlərdir və burada aşağıda spironolakton, epirino, amilarid, triamteren, bu barədə biz ayrıca danışacaq. Deməli, test CD, təsir edən CD qoruyucuları verirkən xəstədə maya xaric olunur, amma rikoşet sindrom əmələ gəlir. Bax, bu vazopress qarmondan onları aktivləşdirərək təkrar gedir retensiya, sunun retensiyası. Xəstə narkoman kimi məcburdur gündə CD qoruyucu böyük dozada qəbul etsin. Və CD qoruyucu gündə qəbul edənlər bilirsiniz ki, bütün metabolizm bunlarda başlayır pozulmağa, xəstənin vəziyyəti ağırlaşır. Klinikanı əlbəttə mən sizə tam danışmaq istəmirəm. Bunları siz bunları yaxşı bilirsiniz. Uzun müddət CD qoruyucu qəbul edən xəstələr nə günə qalırlar. Deməli, əsas məqsəd burada nədir? Biz CD qoruyucularla onu, vazopressini aktivləşdirməyik. Əgər həkim, deməli, təcrübəli həkimdir, çalışır CD qoruyucuları böyük intervalla versin ki, burada effekt olsun. Amma ürək çatışmazlığı müalicəsində biz geri bu verdiyimiz angiotensin çevirici fermentin inhibitoru normal dozada vermək lazımdır. Tutaq ki, pirindapril, biz başladıq bunun müalicəsini 2 mg, yarım ya 5 mg. Bu axı hədəf dozadır pirindaprilin. Biz geri pirindaprili tədricən 10 mg-a qədər qaldırmalıyıq ki, real effekt olsun. 5 mg effekt verici, amma 2 dəfə az yox. Ola bilər 3 dəfə, 4 dəfə az. Tədricən hər 2 həftə, hər ay siz 5 mg-dan keçirsiniz 7 mg yarımı. Bir ay keçdi, tədricən dozanı artırırsınız. 10 mg-a qədər doza artmalıdır. CD qoruyucularla biz vəziyyəti başlasaq yaxşılaşdırmağa, biz ürək çatışmazlığı daha da ağırlaşdıracaq, müalicə daha da ağırlaşacaq və təkrar dekompensasiya vəziyyətindən xəstə daha pis çıxacaq. Sonra gidelim de tereyim. Deməli, biz angiotensin 2-dən danışdıq ki, bu hipofizin arxasında deməli, neyroqarmon vazopressini, bax bunun sintezinə daha da simulasiya edə bilər. Ona görə müalicə siz çalışmayın. Erkən fazada, ürək çatışmazlığın erkən fazasında test CD qoruyucularla xəstənin vəziyyətini yaxşılaşdırasınız. Burada daha effektiv tədricən dozanın, prestariumun dozasını artırmaqdır. İkinci moment, deməli biz angiotensin, angiotensin 1-i angiotensin 2-yə əmələ gəlməsini, deməli, tutaq ki, prestariumla azaltdıq. Biz burada onda nə effekt olacaq? Renin artıcı yoxsa azalıcı? Əlbəttə ki, renin başlayır artmağa. Bax, bunun əsasında kartaprilovi proba vaxtında tədric olmuşdu ki, bunu ilə bilirdilər ki, xəstədə damarda, beyrək damarlarda stenoz var, yoxsa yoxdur.
Kaptopril əvvəl renini yoxlayırdılar, kaptopril verirdilər, sonra baxdırdılar reninin get-gedə qanda artmasını. Əgər bunlar varsa, iki dəfə artıbsa və s. onu bilirdilər ki, burada stenozdur, dedir. Böyle damarın stenozu. Deməli, ümumiyyətli, angiotensin çevirici fermentlərin inhibitori xəstələrdə verir reninin aktivləşməsini. Bax, burada reninin aktivləşməsi nə ilə azaltmaq olar? Reninin aktivləşməsini bir vaxt reninin inhibitorlarını sintez eləmişdilər. Bu demək olar ki, bu təxminən bir 7-8 ilin söhbətidir. Bu dərmanlar, amma o dərmanları reninin inhibitorları istifadəsi göstərdi ki, burada əksinə ölüm başlayır artmağa. Axı, reninin indi beta reseptorları, bunları başlayır, beta hüceyrələri başlayır aktivləşdirməyə. Beta hüceyrələr aktivləşməsə, qəfləti ölüm artar, aritmiya artar. Bunun qabağını necə atmaq? Almaq. Bunların qabağını almaq ən effektiv oldu. Angiotensin çevirici fermenti inhibitorunu verəndə paralel beta blokator da yanında olması. Bu da ondan qabaqda göstərdiyim schemada angiotensin çevirici fermenti inhibitori plus beta blokator. Siz bilirsiniz ki, indi bizim bazarda bu kombinə olunmuş forma var, Prestilol. Prestilolda gedir əvvəl Bisoprolol, onun dozası göstərildi, sonra gedir angiotensin çevirici fermentin inhibitorun dozası. Tutaq ki, 5-5-ə göstərir ki, 5 Bisoprololdu. 5 də Pristariumdur. Yəni 5 Bisoprolol, 10 Pristarium. Deməli, bax bu dərmanları biz angiotensin çevirici fermentin inhibitorunu verdik. Onun üçün ki, müdafiə elədik. Bundan qabaqda nə danışdım? Deməli, bu müdafiələrdə. Amma renin aktivləşdi və renin aktivləşməsinin qəflətə ölümü, aritmiyaları qabağını almaq üçün daha effektiv bunları birgə vermək. Ayrı-ayrı tabletkalarda da vermək olar, amma birgə verəndə compliance daha yaxşı olur, vaxtında xəstə qəbul edir və birgə verilən dərmanlar daha effektiv olur ayrı-ayrı dərmanlardan. Bu təsdiq olunmuş şeydir, bu barədə mən artıq daha danışmaq istəmirəm. Mən nədən sizə ikinci moment, nədən danışmaq istəyərdim? Deməli, angiotensin çevirici fermentin inhibitorunu verəndə bir neçə müddətdən sonra effekti, onun hipotensiv effekti ya da ki klinik effekti bir də görürsünüz ki, başlayır itməyə. Nədən bu əmələ gəlir? Bax, bu adlanır effekt uskazani aldosteronu, aldosteron escape. Deməli, dərmanları inhibitorları, blokatorları verəndə birinci onu fikirləşirdilər ki, bu angiotensin 2-ni əmələ gəlməsinin qabağını alaq və angiotensin 2 beri üstü vəzini aktivləşdirməsin. Aldosteron əmələ gəlməsini aktivləşdirməsin. Amma praktikada görürük ki, bəzi xəstələrdə təxminən bir aydan sonra, bəzilərdə iki aydan sonra hansısa angiotensin çevirici fermenti inhibitorunu vermişsiniz, effekti əvvəl gedir yaxşı, sonra effekt başlayır itməyə. Bax, bu itmə adlanır aldosteron escape. Aldosteron escape deməli, aldosteron kontroldan çıxır. Əvvəl onlar kontrolda idi, aldosteron sintezini azaltmışdır, indi kontroldan çıxdı. Bax, bu vəziyyət. Burada nə etmək? Burada əlbəttə ki, keçmək lazımdır. Belə vəziyyətdə keçirlər ikinci mərhələyə.
ikinci mərhələ, müalicənin ikinci mərhələsində İkinci mərhələsi tam bu. İkinci mərhələsində deməli patoksiniya MR artır, mineral kortikoid reseptorlarının əlavəsi. Mineral kortikoid reseptorlarının əlavəsi burada müqayisəli, deməli əlbəttə ki problemli belə bir momentlər var. Qaylayına görə əgər xəstədə ürək çatışmazlığı var, gözləyirik ki ürək çatışmazlığının atom fraksiyası 35% aşağı olanlarda biz deməli angiotensin çevirici fermentin inhibitori beta blokatoru əlavə edirik bura, əlavə edirik virospirol. Spironolaktan. İndi bu spironolaktan barəsində mən sizə nə demək istəyirdim? Deməli burada da tədqiqatlar ağ əhalidə bir də deməli zəncirlərdə göstərib ki ağ əhalidə virospiron təxminən 37%-ə qədər deməli effekt verdi. Azaltdı. Ləngitdi ürək çatışmazlığın əmələ gəlməsini, hospitalizasiyanı azaltdı və s. Zəncirlərdə əksinə təxminən bir 7%-ə qədər artırdı. Nə ilə əlaqəlidir? Bu da genetik olaraq burada deməli aldosteron sintetazı promoter 344 alel var. Deməli, nəyə görə indi bunu ilə məşğul olurlar? Onun üçün ki, damarlarda fibroz əmələ gəlmi və fibrozun deməli, fibrotik status bradikininlə başqa, həm də bax, bu aldosteronla əlaqəlidir. Burada fibroz 2 növ kollagendən, prokollagen tip 1 və prokollagen tip 3. Birinci, üçüncü tipli prokollagenlə asılıdır. Və nə qədər çox oldu bu prokollagen, o qədər də effekt yaxşıdır. Neqrlarda bu yoxdur və ona görə onlara mineral kortikoid reseptorların vermək effektsizdir. No, problem bilirsiniz nədədir? Biz onu doğrudan da gözləyək ki fibroz əmələ gəlsin, ürək atımı 35-ə yensin, ondan sonra başlayaq biz antialdosteron dərman verik. İndi qəbul olunmuş prinsip belədir. Əgər xəstədə ürək çatışmazlığı hər an diastolik disfunksiya var xəstədə, hələlik sistolik funksiya çox yenməyib, middle range gedir, 40-45 olanlarda siz deməli bunu aldosteron dərmanlarını, antialdosteron dərmanını, virospironu birgə verməliyik biz bu pristariumla birgə. Bəziləri əvvəl tövsiyə etdilər ki, bunlar ikisi də kalini artıra bilər, amma tədqiqatlar göstərirlər ki, burada kalinin artması təxminən 1% olur, kalinin artması. Biz onları düzgün versək, böyrək fəaliyyətini biz deməli, düzgün araşdırsaq ki, böyrək çatışmazlığı burada yoxdur, hiperkalemiya praktiki olaraq 1% olacaq. Və o 1%-i də mən sizə deyim ki, siz orada aradakı verəcəksiniz, güclü siliqovcu, furosemid, ya torosemid verəcəksiniz, o hiperkalemiya də normallaşacaq. Ona görə üçüncü dərman burada getdi bizdə antialdosteron dərman, onu biz gözləmirik ki,
35'e yensin. En yaxşı effekt verir. Normal deməli, atom fraksiyası, ama onun erken ürək çatışmazlığının erken göstericileri. NT probu NP eğer xəstədə başladı artmağa, ekokardiografi, ürək atma, atom fraksiyası hərəlik yenməyib, ama NT probu NP qalxıb, bax burada o saatte antialdosteron dermanı mütləq oraya daxil etmək lazım. İndi antialdosteron dermanlardan danışandan sonra biz deməli sizin angiotensin çevirici fermentin beta blokerları, antialdosteron dermanları və bir əsas momentdən də danışmaq istəyirəm sizinlə ki risk faktorlarında biz qiymətləndirəndə əlbəttə ki nəyi unutduq ki nədən danışmadım? Rebrukların sayı artması. Hər hazırda deməli bu axırıncı tövsiyələrdə də göstərir ki состояние покоя, физики yüklənmə yoxdursa, ürək vurğularının sayı 70-72'dən yuxarı varsa, deməli bu ürək damar xəstəliyin risk faktorudur. Biz ürək vurğularının sayını kifayət qədər azaltmamış, bunları bu xəstələri göndərək cərrahın, verək cərrahdan, yəni göndərək bu xəstələri endoskopistlə, onlarda stenokardiyanın müalicəsi qeyri-effektiv, ürək çatışmazlığının müalicəsi qeyri-effektiv. Burada mütləq, deməli, biz geri ürək çatışmazlıq olan xəstələrdə ürək vurğularının sayını azaldı. Əlbəttə ki, beta blokerlər ürək vurğularının sayını azaldı. Amma kifayət qədər azalda bilir, yoxsa yox. 70'e kadar azalda bilir, yoksa yok. Ona göre guideline'a da daxil olan dermanlardan bu beta blokerlardan başka mineral kortikoidleri fikir verirsiniz sinus ritmi, ürək vurğuları sayı 70'den yukarı olmamalıdır. İBA Brazil, IP kanallarına təsir göstərən dərman. Deməli, İBA Brazil əvvəl təzə bazarda çıxanda mənim yadımdadır. Ona baxırdılar ikinci, üçüncü dərman kimi ki, bu əsas dərmandır. Amma mən nəyə görə təəccüblənirəm? Xəstənin təzyiqini yoxlayırlar. Təzyiqin yuxarı olması risk faktordur. Amma ürək vurğularının sayı artmağı risk faktor deyil. Ərə nəbzi yazanda yazırdılar ki, nəbz ritmikdir, 80. Onu ilə də kifayətlədi. Aşı bu 80 normaldır, yoxsa yox. Xəstənin axı bu ürək çatışmazlığı var. Ürək onsuz da zəifdir və onu əlavə yükləmək ki, bu 80 dəfə bir dəqiqənin içində vursun. Nə qədər də düzgündür. Ona görə deməli bu İbaqacı ilə bağlı əlbəttə ki konfranslar çox olub. Mən bir dəfə sizin yadınıza salıram ki İbaqacı daxil ediblər əsas müalicə prinsiplərinə daxil olub. Ürək çatmazlığı olan xəstələrdə təkcə o xəstələrdə ki qulaqcıq fibrilləsi var. Orada İbaqacı vermək məsləhət deyil. Onun için ki, orada ritm pozğunluğu var və s. vəziyyət ağırlaşa bilər. Bu sinus düğünü zəiflədi, sinus düğünün impulslarını azaldı. Amma hansısa bir aritmiya varsa, burada deməli onu vermək düzgündür. Və ibuprofeni əlbəttə ki, bu bizim bazarda daha yaxşı birisi Karaxan adı ilə əlavə edilməsi
kliniki nəticələri fikir verirsiniz ki, nə qədər yaxşılaşdırır, risk nə qədər azalır xəstələrdə. Burada bütün səbəblərdən ölüm 17% azalır, kardiovaskular ölüm 17% və ürək çatışmazlığından ölüm 39%-a qədər azalır. Görürsünüz ki, nə böyük göstəricidir. Re-hospitalizasiya təkrarı xəstəxanaya daxil olmağı 25% azalır. Bəzən xəstələr hospitalizasiyadan sonra tutaq ki, indi təyin olundu, xəstəxanada qaraqsanı qəbul elədi, gedir evdə, evdə onları qəbul eləmir, təkrar hospitalizasiya. Və hər bir təkrar hospitalizasiya ölümü artırır. Təkrar hospitalizasiyadan sonra bax bu görürsünüz ki, qaraqsanın qəbulu ürək çatışmazlığı xəstələrdə dövr boyu 30% azalır. Ağırlaşmış ürək çatışmazlığının səbəbləri, bunların təkrarlanması, bunlar hamısı azalır. Ona görə bu qaraqsan indi əsas rub dərman kimidir. Ona ikincili второстепенный дерман, третистепенный дерман kimi baxmaq düzgün deyil. Ürək çatışmazlığının simptomları, dekompensasiyaları kifayət qədər azalır və əlbəttə ki, bir tərəfdən beta bloker, o biri tərəfdən qaraqsanlar bir yerdə versək, effekt daha yaxşı olur. Nəyə görə? Qaraqsan sinus düyünə təsir edir, amma xəstədə tutaq ki, aritmiya var. Tək qaraqsanı versək, sinus düyü zəifləşib aritmiya arta bilər. Ona görə bax, böyük bir tədqiqatlar aparıldı, həm də bizdə, Azərbaycanda da bu tədqiqatlar davam etdi, bir neçə ölkədə orada iştirak edildi, Qorify və s. Burada beta blokerla birgə, deməli bu qaraqsanın birgə təyinatı. Bax, bu tədqiqat, indi fikir verirsiniz, beta bloker erkən əlavə etdikdə simptomlar sürətlə azalır. Karvizilol qəbul edən xəstə, burada isə qaraqsanla karvizilol birgə, bir tablet qədər qəbul edən xəstələrdir. Həm fiziki aktivliyi qabiliyyəti sürəti artırır, fiziki aktivliyi. Test 60 minut nəxal bu. Bütün həyat keyfiyyəti göstəriciləri yaxşılaşır. Atom fraksiyası qısa müddətdə başlayır artmağa. Xəstələrdən təxminən 4 aydan sonra beta blokerlə birgə qaraqsan qəbul edənlərdə görürsünüz ki, kifayət qədər artır. Amma mən sizə deyim ki, bu 45-dən sonra bu artım olucu, olsa da olucu çox-çox az. Hər vurğuda 15%-a qədər daha çox qan qovulması bu qaraqsan qəbul edəndə görürsünüz ki, 8-ci ayda nə qədər daha effektivdir. Və bizdə bazarda olan hazırda qaraqsanla birgə beta bloker, karvizilol, karivalan adında sübut bazaları da olmuş. İndi karivalanla bağlı olan konferanslarda da siz iştirak etmişsiniz. Onun üçün mən çox dərinə indi getməyəcəyim. Təkcə burada mən sizə nə demək istəyirdim ki, bu beta blokerlər çoxdur. Nəyə görə ürək çatışmazlığında karivalanı seçdilər? Burada seçə bilərdilər o biri beta blokerləri. Karvizilolun üstünlüyü nə deyilir ki, orada bu həm alfa, həm beta 1, beta 2, həm alfa 2 bloker olduğuna görə, bax bu alfa 2 təsiri
lipid mübadiləsinin qorunması və lipid mübadiləsinin pozulmasının qabağını almaq. Qalan selektiv beta blokatorlar Karvizilol qeyri-selektivdir. Dedim sizə, həm beta 1, beta 2, həm də ki, o alfa 2-yə təsir edir. Bu qeyri-selektivdir. Bu lipid mübadiləsini daha yaxşı effekti verəcək. Nəyin ki, o buraya o kardioselektiv, beta blokerlar, metoprolol və s. dərmanlar. Bu problem biraz dərin problemdir. Ürək çatmazlığı olan xəstələrdə. İndi siz soruşarsınız, lipid mübadiləsi üçün hansı dərman verək? Lipid yendirici dərmanlar hansını verərdik? Bax, burada əlbəttə ki, statinləri verilməsi effekt verici, yoxsa verməyici. Maraqlıdır ki, konkret olaraq bu indi adı indiki vaxtla uyğun gələn tədqiqat, korona tədqiqatı. Bax, o korona tədqiqatı göstərdi ki, ürək çatışmazlığı olan xəstələri beta blok şeydir, atorvastatin, rozovastatin bir o qədər effekt vermədi, ölümü azaltmadı. Deməli, biz ayrı yollar tapmalıyıq. Ayrı yolla lipid mübadiləni pozulmasının qabağını almaq. O yollardan da biri malicəyə karvizilolu daxil etmək. Ona görə ürək çatışmazlığı olan xəstələr üçün karaksanla karvizilol birgə təyinatı optimal, bugünkü günə optimal seçim kimi gedir. Ürək çatışmazlığı riayət olması, əlbəttə ki, nə qədər az dərman qəbul eləsə, o qədər də doğrudan real bu qəbul eləyici. Xəribalan iri fəaliyyətini kifayət qədər azaldır və daha yüksək fiziki çalışma həcmi, fikir verirsiniz, fiziki aktivliyi daha yaxşı artırır. Simptomlar azalır. Bu intensify tədqiqatıdır, elmi sübutları da var. Şif tədqiqatı. Deməli, mən bir də yadınıza salmaq istəyirdim ki, ümumi bu dərmanları siz biliriz ki, angiotensin çevirici fermin ya angiotensin reseptorun blokatoru. Mən burada sizə aksent etdim ki, angiotensin çevirici fermentin inhibitori bugünkü günə daha çox sübut bazası var və brazikininə görə müdafiə gedir. Toxumlarda bütün aterosklerotik, anti-aterosklerotik, anti-fibrinolitik, apoptozun azalması və s. yaşama müddəti daha çoxdur, damarlar daha çox qorunur, yeni forma şəkərli diabet daha az əmələ gəlir. Onun üçün bu iki dərmanlardan seçimi mən edərdim, əlbəttə ki, angiotensin çevirici fermentin inhibitorunə. Tək mən yox, biz Avropa kardioloji cəmiyyətində iştirak edəndə orada da suallar verildi. Əlbəttə ki, birinci sıra bu dərmanlardır. İkinci, aksent etdik, nəyə görə biz diuretikləri artırmamalıyıq, angiotensin çevirici fermentin özünü kifayət qədər dozasını artırmalıyıq. Prestariumu 5 mg-da saxlamayıb, tədricən 10 mg-a can artırmaq lazımdır. Vəziyyəti tez yaxşılaşdırmaq, CD qovurucu ilə, axı, siz təcili yardım həkimləri döyürsünüz ki, gəldiniz, lazik vurdunuz, xəstənin vəziyyəti yaxşılaşdı. Burada xroniki ürək çatışmazlığıdır. Biz belə etməliyik ki, xəstə daha yaxşı yaşasın, daha uzun yaşasın. Deməli, burada daha effektiv, angiotensin çevirici fermentin dozasını artırmaq, nəinki CD qolçuların. Onun üçün ki, bax, bu rikoşet effekt və onu ilə bağlı vazopressin, onun aktivləşməsi.
Üçüncü, haçan biz müalicəyə daxil edəcəyik beta blokatorları, ki beta blokatorlar mütləq birinci sınıf, birinci sıra dərman olmalıdır. Hətta angiotensin çevirici fermentin inhibitori, mən məsləhət görərdim ki, bir dəfəlik beta blokerlə birgə verəsiniz ki, qoymayasınız ki, dinin aktivləşsin. Ona görə Kristilol bizim bazarda var və Kristilolla başlama, ürək çatışmazlığı müalicəsini Kristilolla başlama və Kristilolun dozasını belə artırmaq ki, Pristariumun dozası get-gedə artsın. Bir neçə müddətdən sonra əlbəttə ki, xəstədə aldosteron effektin azalması, suun retensiyası artması və s. anti-aldosteron dərmanların təyin edin. Bunları da gözləmək ki, 35-ə qədər yensin ürək atımı, bu düzgün deyil. Düzgün deyil. Natriuretik terminal, terminal natriuretik hormonu yoxlayıb, ekokardiografiya, atom fraksiyası, tutaq ki, 45-dir, 50-dir. Burada da antifibratik təsirli aldosteronu əlavə etmək lazımdır. Və hər dəfə xəstənin təzyiqini yoxlayanda və təzyiqinə risk faktor kimi baxanda nəbzi unutmayın. Onun üçün ki, nəbz göstərici arterial təzyiqdən daha erkən göstəricidir ki, burada xəstədə vəziyyət ağırlaşır. Nəbzin sayı ilə siz manipulyasiya edib nəbzin sayını azaltma və burada həm daha yaxşı burada karaksanla birgə karvizilolu əgər xəstədə ürək çatışmazlığı varsa bu kombinasiyanı verib müxtəlif kombinaları bölmək olur, dozaları individual seçmək olur ki, həm nəbz azalsın, aritmiyanın qabağın azalsın və xəstənin fiziki aktivliyi get-gedə artsın. Biz əgər bunları hamısını vaxtında etməsək, xəstədə ürək çatışmazlığı get-gedə artacaq və görürsünüz ki, 8 ilin içində ölüm ürək çatışmazlığından heç də xərçəng xəstəliklərdən az deyil. Deçi ağciyər xərçəngi daha çox ölür xəstələr, daha tez ölür xəstələr, amma obri xərçənglərdən eyni müddətdədir. Eyni müddətdədir. Tak, burada mən görürəm baxış Abdul Səmədov. Burada yazı Alisirendi derman, bu renin inhibitori Alisiren, Alisiren yazılıb burada. Nu Alisiren indi hal-hazırda istifadə etmirlər, ölümü artırdığına görə bu sübut bazası yaxşı deyil, ona görə onu nə guideline-da var, nə də ki, praktiki həkimlərə tövsiyə görünür. Bək, çox sağ olun ki, mənə dinlədiniz. Yordum sizi. İndi kimin nə sualı var, buyurun, mən çalışaran suallarınıza cavab verim. Artıyan ne dağırsan pis saat? Ya chatta ya da orada ayrıca question var da. Williams gazeti. Ne zani pişir? Ben de ses yok. İzображение, звук постоянно пропадает. Ne kaçın? Tam normal. Bizde. Sizin yaxşı idi.
Профессор, вы скажите, они могут там в чате писать или айрыча question бар бурда? Давай скажи, да, что ты... Вот здесь айрыча question бар. Я как бы на чат-то, а бурда... Я как бы на суалар бар. Трансляция прервалась. Не-не-не, видео, ну, видите. Вот. А здесь же пишет. Не, вот, вот, я специально контролирую. Вот видите. Вот. Вопросы. Арни Барада, не дышинерсен. Балакиши пишет Гуриев. Балакиши мэрэм. Демэрэ, Арни... Arni yeni qaydalarına daxil olub və Arni barədə nə demək olar? Konfranslar çox aparılıb bu barədə. Dərman, deməli bilirsiniz də, Sakubutril valsartanın kombinasiyasıdır. Deməli, fikir müsbətdir. Dərman yaxşı dərmandır. No, mən sizə burdan bir şey deyim ki, Arni öz effektini göstərdi o xəstələrdə ki, doğrudan da atom fraksiyası çox aşağı idi. Oradakı middle fraksiya var idi. Yəni normal fraksiyada olan ürək çatışmazlıqda bu özünü kifayət qədər təsdiq etmədi. Amma aşağı atom fraksiyası ilə olan xəstələrdə deməli rezistent olanda, adi müalicə rezistent olanda burada angiotensin çevirici fermentin ya blokatının əvəzinə vermək olar. Əlbəttə ki, bu sakubutril ilə valsartan yüperil dərmanı. Burada da dozanı kiçik dozadan başlamaq lazımdır. Onun üçün ki, xəstələrdə güclü hipotensiv effekt olur. Biz başlayırıq, 50 miligramı bölürük, 2 dəfə veririk, sonra tədricən artırırıq 100 miligrama, sonra sutkada, sonra 150 miligrama və maksimal dozu 200 miligram sutkada. Arni xəstələrin çoxsunda yaxşı effekt verir, çoxsunda. Bəzilərdə ərə güclü hipotensi verirdi ki, biz onu malicəsini dayandırdı. Burada natriuretik pepsid bu orqanizmdə sintez olunan müdafiə faktordur. Natriuretik pepsidi sakubutril qoymur ki, o parçalansın və o müdafiə faktoru başlayır işləməyə, gedir vazodilatasiya, sidiqovcu effekt, natriuretik effekt və s. Fizioloji olaraq vəziyyət yaxşılaşır. Amma nədənsə, bir dediyimdə sizə, vəziyyət yaxşılaşır hərəlik atom fraksiyası aşağı olan xəstələrdə. 30-35 normal atom fraksiyası olan xəstələrdə hərəlik tədqiqatlar onu sübut etməyib. Daha kimin nə sualı var? Orada vaprosu olan yerdə zəhmət olmasa yazın. Ha? Ha, diuretik rezistenti zamanı çiçikdən necə taktika necə olmalıdır? Diuretik rezistenti deməli, ümumiyyətlə biz özümüz çox vaxt Abdullah yazdı da bu sualı. Deməli, diuretik rezistensi biz çox vaxt özümüz yaradırıq. Mən sizə dedim də, biz çalışırıq test klinik effekt almaq üçün böyük dozada diuretik veririk. Bu gün diuretik yaxşıdır, sabah rikoşet effekt. Mən sizə ona görə bu vazopressindən danışdım və onun vazopressin 2A reseptorları böyrəkdə yerləşən. Onları biz stimulə etməklə
Getirib axırda çıxardırıq bax bu rezistentliyə. Əlbəttə ki, nə etmək burada köhnə schemalar var idi. Qabaq rezistentlik olan xəstələrdə hətta başlayırdılar qarmanal müalicə, prednizolonla müalicə və s. Bunlar hamısı qalıb qıraqda. İndi bütün xaricdə ümumiyyətlə bax bu problem nisbətən azalıb. Onun üçün ki, diuretikləri daha düzgün istifadə edirlər. Birinci, mən sizə nə məsləhət verərdim? Qanda albumin globulinları yoxlama. Onun üçün ki, xəstədə əgər albumin globulin pozulubsa, burada rezistentlik olacaq. İkinci, qələvi qanda deməli turş qələvi balansı, bunları yoxlama. Onun üçün ki, bu turş qələvi balans pozulanda burada da rezistentlik yaranışı, siz onu normallaşdırmasanız effekt alınmayacaq. Rezistentlik çox vaxt yaranır, biz fikir vermirik, xəstəyə elə vırırıq lajiksi, burada ürək çatışmazlığı, xəstədə hemoqlobin aşağıdır. Bax, onu biz normallaşdırmasaq və onun normallaşdırması, mən sizə deyim, indi bu deməli, ümumi ürək çatışmazlığı schemasında burada göstərilməmişdi. Xəstədə mütləq dəmir və ferritin yoxlayırlar. Oradakı imkan var, əlbəttə ki, böyrüsü sintez edən eritropoyetini yoxlamaq lazımdır. Və dəqiqləşdirirlər ki, burada ürək çatışmazlıq nə ilə əlaqəsi var. Əgər xəstədə böyrüsü vəzin fəaliyyəti pozulub, ya dəmir balansın fəaliyyəti pozulub, bunları biz bərpa etməsək, ürək çatışmazlığın müalicəsi olacaq effektsiz. Və yadınıza salın ki, bizim Kəmalə xanımın konkret olaraq doktor dissertasiyası, bax bu dəmir çatışmazlığıyla, eritropoyetinlə əlaqəli olan ürək çatışmazlığıdır və burada müalicə prinsipləri idi. Duram. Tak, prosimi diaxat biz dipotiyazi kombinasiyası bəzi ədəbiyyatlarda yazılı buna münasibət. Deməli, prosimi diaxat dipotiyazi kombinasiyası bəzi ədəbiyyatda yazılı buna münasibət. Deməli, münasibət belə bu, əlbəttə ki, o sili yollarda, necə deyək, kanalçılarda ayrı-ayrı nöqtələrə təsir edən dərmanlardır. Amma bu köhnə necə deyərlər münasibətdir. Bax burada diakarp. Diakarp, bunu başa çıkmək olar. Bu asetazol amid, deməli bu diakarp indiyə üçün istifadə olunur. Rezistent cibri diuristik müalicəyə rezistentlik yarananda diakar bu müalicə olunur. Nəyə görə? Mən sizə dedim, kislot-nişlaşın balans. Deməli, bax bu turş qələvi balansı normallaşdırmağa görə, bax bunlar effekt verir. Amma biz ora əlavə hipotiazid də etsək, təzik xəstədə düşücü, aləm qarışıcı bir-birinə. Bu köhnə ədəbiyyatların təklifləri idi. Tak, patın meksibi könül. Karivalan qabulunda nəbzin kritik düşməsi müşahidə olunmur. Təzikə necə təsir edir? Deməli, könül xanım, karivalan qabulunda nəbzin kritik düşməsi. Əlbəttə ki, hər bir dərman individual seçilməlidir. Konkret hər bir xəstəyə. Hər xəstə var ki,
Adı kombinə olunmuş yox. Hələ adı biz verəndə karaksanı 5 mg ona bir sutka çatır. Onda biz onu bölürük 2 mg yarım səhər, 2 mg yarım axşam. Baxmayaraq ki, orada yazılıb ki, xəstə tutaq ki, normal dozası 10 mg'dır. 5 mg səhər, 5 mg axşam. Az oldu 7,5 səhər, 7,5 axşam. Beta blokerlə kombinasiya olanda daha da nəbz düşür. Nəbzi normal nəbz sayılır əgər xəstədə stenokardiyadır. Optimal nəbz sayılır 56. Stenokardiya olan xəstələrdə biz 56-ya qədər yendirməliyik nəbzi. Amma ondan aşağı yendirmək məsləhət deyil. Bu yenə də 56 bu beynəlxalq tövsiyədir. İndividual olaraq ola bilər ki, xəstə 60-da özünü pis hiss eləsin. İndividualdır. Biz burada siz individual necə deyirlər, piyanist kimi siz burada seçirsiniz notaları, dozaları necə təyin edəcəksiniz. Təcrübə, təsir, praksiki demək olar ki, praksiki təsir etmək. Əlbəttə, xəstədə təcrüb 90 olan xəstəyə karivalan vermək düzgün deyil. Onun üçün ki, onun tərkibində beta bloker var, daha da yendirə bilər. Burada təkcə karaksanla müalicə etmək məsələdir. Maksud Uren, ubalinol sidişini dasa treçi stepini cikrakşın 20 stazin. Давление 90-60, что бы вы посоветовали? Больной принимает соответствующее решение, но АД снижается. Лена Ханум, демали, ну, вопрос задали на русском языке, могу вам объяснить на русском языке. Значит, снижение артериального давления, вы должны посмотреть, какие факторы привели к снижению артериального давления. Я до этого вам говорил о изучении альбуминоглобулиновой фракции у больного, изучении железа, ферритина, эритропоэтиновой фракции, потому что у нас были такие больные, от которых все отказывались, и мы этих больных эритропоэтиновыми препаратами лечили, и у него быстро все восстанавливалось, и артериальное давление, и общая, значит, резистентность, сидящая недостаточно, чувствительность к другим лекарственным препаратам, все восстанавливалось. Нужно было только подключить к этому больному эритропоэтиновые препараты и железистые препараты. Запомните, при сердечной недостаточности железистый препарат эффективен только внутривенно. И стандарт идет препарат, принятый в Европе, это Венофер. У нас он, этот препарат есть, есть его там аналоги турецкие, но не обманывайте себя пероральными препаратами железа. Значит, что бы я вам посоветовал, если по необходимости вливать больному альбумин, делать эти, изучить, значит, вот это железо, эритропоэтин, по необходимости назначать вот эти препараты. И только тогда он, может быть, станет более чувствительным бета-блокатором, там, ингибитором АПФ и так далее. А так вы даете эти препараты, давление падает, а никакого эффекта нет. Единственный препарат, который не будет действовать на снижение артериального давления, это, опять-таки, караксан. То есть, ну, одним караксаном вывести больного из этой ситуации бывает сложно. Положительно действующие инотропные препараты допустимы только гликозиды в малых дозах, но и они не дадут вам такого повышения артериального давления. Значит, вам остается пока
Если вы не можете ничего это проверить, ни белок, ни железо, ни все остальное, назначайте больному дигоксин, назначайте больному караксан. Так, Так, эльман мысал. Ürək çatışmazlığı olan xəstələrdə aşağı təzyiqli ürək döyüntüləri 50, mədəçi eksosistoliyaları var. Xəstəyə hansı preparatları vermək lazımdır? Beta bloker və ya kardaron? Deməli, mən burada əlbəttə ki, tələsməzdim xəstəyə kardaron dərmanı verməyim. Xəstənin təzyiqi aşağıdır və kardaron da mənfi inotrop effekt verə bilər və atriventrikulyar blokadalar verə bilər xəstədə, vəziyyəti daha da ağırlaşa bilər. Deməli, çalışmaq lazımdır. Hələli birinci etapda yenə də mübadiləsini normallaşdırmaq. Biz bundan qabaq sizi ilə danışdığımızda baxın, globulin, albumin, bunlar normaldır, yoxsa yox. Qanda yoxluyun, kali normaldır, yoxsa yox. Bəlkə siz adı panangin forte verib xəstəyə vəziyyətini yaxşılaşdıracaqsınız. Amma panangin forte antiaritmik dərman deyil. Bilin ki, beta blokerlardan başqa bütün antiaritmik dərmanlar ölümü artırıcı. Amma beta bloker belə vəziyyətdə ürək vurğuları sayı 50 olanda təzyiq əbi yoxdur 100, amma ürək vurğuları sayı 50 olanda əlbəttə ki, bu çıxış vəziyyəti deyil. Əlbəttə mübadiləni normallaşdırırsınız. Kali, magni dərmanlarını verirsiniz. Ehtiyac varsa bəlkə yanaşı gedən burada şəkərli diabet var. Mən deyirəm, bunlar hamısını normallaşdırandan sonra gördünüz ki, vəziyyət yaxşılaşmır. Onda elektrokardioqrammadan da baxmaq lazımdır. İndi bəlkə burada QRS genişlənib, bəlkə bunlara kardioresinkronizasiyonun terapiya aparmaq lazımdır. Bunlara fikir verin. Yaxşı. Heç nə kömək etməsə, onda vazitir ritma. Tak, nədir burada? Sağ mədəçi olan xəstələrdə bir tərəfə təzyiq 90-60-dır. Doza necə olmalıdır? ...90-60 deməli kritik dozu sayılır. Sual belə vermiş ki, sağ mədəçi olan xəstələrdə necə biz şey edirik. Kritik dozu sayılır. Burada kritik vəziyyətlərdə individual baxmaq lazımdır. Pristariumu başlamaq lazımdır. 1.5 mg-ı 4 yeri bölüb, 1.25. Sonra yavaş-yavaş dozanı titrasiya etmək. Sağ mədəciyin özünün səbəbləri nə idi? Siz səbəbləri malicə etmirsiniz. Siz ən çox hələ simptomları malicə edirsiniz. Mən görürəm ki, təzyiq aşağıdır, biz mən inhibitor verə bilmərim. Nəyə görə bu sağ mədəciyin çatışmazlığı əmələ gəlib xəstədə? Bəlkə burada belə ağciyər xəstəliyi varsa, var ki, heç medikamentoz malicə mümkün deyil aparmaq.
bu ağciyər xəstəliyi bərpa olunmasa. Sonra burada belə sual var ki, hidrolazin nitrat kombinasiyası rezistentlik üçün necə tətbiq olunur? Deməli, hidrolazin nitrat kombinasiyası indiyəcən tövsiyələrdə Amerika Birləşmiş Ştatlarının tövsiyələrində orada da saxlanılıb. Köhnə dərmandır. Bu köhnə kombinasiyadır. Bunları bilirsiniz ki, nitratlar prelud, hidrolazin postlud ya aktolud bunlara təsir edir. Söz damarlarda ürəyə daxil olan damarları genişləndirir. Söz qayda qan gələn qanı azaldır ya da ki ürəyin işini azaldır. Daxil nitratlarla. Bu kombinasiya mən sizə deyim ki 70-ci illərdə, hətta 80-ci illərdə əvvəllərində bunlar istifadə olunurdu. Bəzi xəstələr doğrudan da bu dərmanlara nədənsə daha yaxşı effekt verir. Ola bilər ki, bax bu mən sizə indi danışdığım müxtəlif forma, bax bu fermentopatiya var. Mən sizə danışdım. Nəyə görə angiotensin çevirici fermentləri inhibitoru təsir etmir? Bəlkən bax bu formalar burada var. Antialdosteron dərmanları effekt vermir. Onun üçün ki, burada genetik dəyişikliklər var. Belə xəstələrdə orada da yazırlar ki, primuşisvina u çornova nəsiləni. Bax, bunlarda istifadə etmək olar. Hidrolazin plus nitrat. Bunları siz rezerv kimi saxlayın. Amma hidrolazinlə nitrat bilin ki, təzyiqi kifayət qədər yendirici. Kifayət qədər yendirici. Deməli, bu təzyiqin yüksək olan xəstələr üçün biz istifadə edə bilərik. Şıxdır üçün. Balakşi doktorcusu təşəkkür bildirir. Bir de spiralakton yoksa epirilinol hansı daha effektivdir? Hansı, necə? Spiralakton veya epirilinol hansı daha effektivdir? Balakşi doktor, təşəkkür bildirir o sualı. Antialdosteron dərmanlardan belə bir sual daxil oldu ki, spironolakton, virasperon ya eplerinon. Əlbəttə ki, eplerinon virasperondan daha effektivdir. Böyük tədqiqat aparılmışdır. Efezis tədqiqatı və praktikada da biz görürük ki, virasperon təyin edəndə kişilərdə təxminən indi 2-3% xəstələrdə biz görürük ki, başlayır döşlərində ağrılma, hətta ucə birinci atımdan başlayır döşləri ağramağa. Ginekomastiya bu əks təsirlərdən biridir və ayrı bir effektlər cinsiyyət təsirinə göstərən sinjeniya libido və s. Bax, bu effektlər əlbəttə ki, virasperonda daha çoxdur. Və virasperon biz qadınlara rahat verə bilirik. Kişilər qəbul edir, görür ki, ağrı var döşündə, keçir eplerinona. Və qiymət fərqi, təxminən bəlkə bir 10 dəfə fərq var. Virasperon 4-5 manatadırsa, bu eplerinon qiyməti 30-40 manatadır. Əlbəttə, imkan varsa eplerinonla müalicə etməyə, eplerinonu daha effektivdir. Daha suallarınız yoxdursa, çox sağ olun iştirakinizə görə. Gələn görüşlərə qədər. Sağ olun.